Mən bugün efirə çıxmağa bir Azərbaycan türkü olaraq özümə boş bildim. Mən ancaq bugün bütün türklərə səslənirəm. Ey Türk dünyası! Doğu Türkistan qan içində zülümdədir. Türk dünyası susur. Yeryüzünün padşahı olmuş Türk dünyası susur. Mən bütün Türk dünyasına səslənirəm. Bütün Türklərə səslənirəm. Türkistanın harayına çatmaq lazımdır. Doğu Türkistan zülümdədir. 10 milyonlarla Türk kardeşimiz kanı kanımızdan, canı canımızdan olan Türkler zulüm içindədir. Kazakistan'a səslənirəm, Kırgızistan'a, Özbekistan'a, Azerbaycan'a, Türkiye'ye səslənirəm buradan. Uyğur Türklərinin köməyinə çatmaq lazımdır. İnsanlıqda haqqı olmayan Çinlilər, bir-birinin ətini yiyənlər, mədəniyyət məktəbi olan, insanlıq məktəbi olan Türk dünyasına meydan oxuyur. Dostlar, gəlin susmayaq. Bütün türklərdən xahiş eləyirəm. Bütün Türk dünyasından xahiş və tələb eləyirəm. Bu haqsızlıqlara susmaq olmaz. Türkistanı xəritadan silmək istəyirlər. Alçaq erməni soylu Çinlilər. Ürəyim partlayır, mən bu sosial şəbəkələrdə izləyirəm, mənim ürəyim partlayır, mən bu şeylərə baxa bilmirəm. O körpələrin göz yaşları mənim ürəyimdən qara qandan axır. Bütün hamı efirlərə çıxmalıdır, hamı öz etirazını bildirməlidir. Çinliləri harda gördünüz, salın təpiyin altına, döyün, öldürün, zülüm eləyin. Qana qanla cavab verməliyik biz. Onlar bizim qanı qanımızdan, canı canımızdan olan Türk qardaşlarımızdır. Qana qanla cavab verməliyik dostlar. Bu zulmə dözmək olmaz. 10 milyonlarla Türklərin başına müsibət açırlar. Qadınların başına müsibət açırlar, körpələrini döyüb öldürürlər. Xahiş edirəm, paylaşın hamınız. Maksimum dərəcədə paylaşın, qoyun. Kimin, mən məcbur qaldım, Azərbaycan dilində çıxış eləyəm. Çünki başqa dilləri qrammatikasını bilmədiyimə görə xahiş edirəm, başqa millətlərin yanında, Qazaxların yanında, Türkmənlərin yanında mənim danışığımı onlara tərcümə eləyəsiniz. Kimdənsə bir yerdə baxsaz. Qoyun onlar da susmasınlar. Bu haqsızlığa susmaq olmaz. Türklər axırı ki o sözlərini deməlidirlər. Biz bir böyük zülmə düşmüşük. Dünyanın hər yerində türklərə qarşı savaş başlayıblar. Bu yeryüzünün padşahı olmuş Türk dünyası ayağa durmalıdır dostlar. Uyğur türklərinə dəstək olmalıyıq. Onlar da bizim bacı qardaşlarımızdır. Xahiş edirəm, susmayın. Siz də hamı video çəkilişlərlə öz dəstəyini bildirsinlər. Allah'ımıza and olsun, mənim ürəyim partlayır. Fikirləşirsən ki, öz dərdimiz özümüzə yetər. Azərbaycanın o qədər problemlər var ki. Amma deməli yetmir. Biz Türklərə dünyanın hər yerində biz Türklərə qarşı zülüm başladılar. Buna bir son vermək lazımdır. Erməni soylu millətlər bu yezidlərdən can qurtarmaq lazımdır. Harda oradan Təbriz, oradan Azərbaycan, indi də Çinlər, harda Türklər var onları qırırlar. Dostlar, gəlin susmayaq, bu haqsızlığa susmaq olmaz. Mən danışıram, özümü saxlaya bilmirəm, üzürü səbəbi, üzürü sayın. Amma yəni məcburam, mən çıxmaya bilmədim efirə. Mənim ürəyim partlayır, mənim də əlimdən bu gəlir. Mənim qabağıma harda Çinli çıxsa, harda Çinli çıxsa onu qanına bələyəcəm mən. Sizdən də xahiş edirəm, harda Çinli gördünüz, onu salın təpiyin altına zülm eləyin. Onların qanını içmək lazımdır. Bilsinlər ki, türklərlə savaşmaq belə də asan bir şey deyil. Hər şey qana qan olmalıdır, dostlar. Artıq mən danışa bilmirəm. Xahiş edirəm, kimin əlindən nə cür dəstək gəlir, bizim Uyğur türklərinə dəstək olmağınızı sizdən artıq dərəcədə xahiş edirəm. Yalvarıram sizə, bütün Türk dünyasına, bir Azərbaycan türkü olaraq bütün Türk dünyasına səslənirəm, tələb eləyirəm Türk dünyasından tələb eləyirəm, Uyğur türklərinə dəstək olmağınızı tələb eləyirəm sizdən. Erdoğan bütün ərəbləri gətirdi, doldurdu Türkiyəyə, amma indi nədənsə susubdu. Türkləri orada qırırlar, Erdoğan susubdu. Erdoğandan tələb eləyirəm, bütün Türk dünyasından tələb eləyirəm türklərə dəstək olmağı.